Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Sizinlə FES Akademinin kurikulum təlimçisi Pəri Firud qızı. Bu günlərim sizlərə təkrar sertifikasiya imtahanına hazırlaşan müəllimlərə dəstək məqsədi ilə 8-ci sınavımı sizlərə təqdim edirəm. Və əgər bu sizin üçün faydalıdırsa, kanala abunə olmağı unutmursunuz. Eyni zamanda da ətrafınızda həmkarlarınızdan təkrar sertifikasiya imtahanına hazırlaşan müəllimlər varsa, bu videonu onlara göndərə bilərsiniz. İmtahandan müəllimlərə faydalı olacaqdır. Gəlin, vaxt itirmədən birinci sualımızla başlayaq. Müəllim dərsdə şagirdlərə 2 fərqli mətin verir və onların ideya və strukturunun fərqlərini tapmağı tapşırır. Bu fəaliyyət hansı bacarığı inkişaf etdirir? Təqdim olunan sual idrak taksonomiyasını, yəni bizdən tələb edir. İdraki sahəni bizdən tələb edir. Variantlara baxaq: başa düşmək, tətbiq etmək, təhlil eləmək, yaratmaq, sadalamaq. Və müəllimlər 2 fərqli mətin verir. Onların ideya və strukturunun fərqini bizdən istəyir. Bu bacarıq şagirdlərdə təhlil eləmək, idrak taksonomiyaya görə təhlil etmək mərhələsini inkişaf etdirəcəkdir. Birinci sualımızda cavab C variantı. İkinci suala baxaq. Eyni zamanda sizlər də videonu saxlayaraq cavablara baxın, özünüzdə qeyd edin. Daha sonra isə izahdan baxa bilərsiniz. İkinci sualımıza baxaq. Müəllimin aşağıda hansını etməsi sinifdə sağlam psixoloji mühitə ziddir? Şagirdləri dinləmək və fikirlərinə dəyər vermək. Təbii ki, bunu doğrudur. Zid bir hərəkət yoxdur burada. Şagirdləri intiq və sosial fərqliliklərinə görə fərqləndirmək. B variantı qalsın, sonda baxarıq buna. Münaqişələrini dialoqla həll etmək sağlam psixoloji mühitə uyğundur, zidd deyil. Əməkdaşlıq mühitini inkişaf etdirmək uyğundur. Açıq və demokratik ünsiyyətə üstünlük vermək uyğundur. Amma şagirdlər arasında ayrı seçkilik etməyimiz, intiq, sosial fərqinə görə, dilinə görə, cinsinə görə, bunlar arasında əgər biz şagirdlər arasında fərq qoyuruqsa, bəli, o zaman sağlam psixoloji mühiti pozmuş oluruq. Cavab olacaqdır B variantı. Üçüncü sualımıza baxaq. Asinxron tədris zamanı müəllimin əsas vəzifələrindən biri nədir? Dərs zamanı şagirdlərin sualını dərhal cavablandırmaq. Asinxron tədris zamanı dərhal sualı cavablamaq olmur. Yəni bu asinxronda mümkündür. A variantı getdi. Şagirdlərlə eyni vaxtda canlı dərs keçmək, yenə də canlı dərs keçmək sinxrona aiddir. Amma bizə asinxron verir. Getdi bu da. Məzmunu aydın və izahlı şəkildə əvvəlcədən hazırlanması, bəli, asinxrona aiddir. Asinxronda daha öncədən müəllim mövzunu aydın və izahlı şəkildə şagirdlərə çatdırır. Sualın cavabı olacaqdır C variantı. Dördüncü sualımıza baxaq. Dördüncü sualda bizdən nəyi tələb edir? Summativ qiymətləndirmə nə zaman aparılır? Dərsə başlamazdan əvvəl. Dərsə başlamazdan əvvəl deyil bu hissədə, amma summativ qiymətləndirmə bölmənin bəhsin sonunda təbii ki aparıldığına görə dərsə başlamazdan əvvəl yanlışdır. Mövzu və ya rüb sonunda öyrənmənin nəticəsini müəyyən etmək üçün dərs prosesində fasiləsiz olaraq, yəni hər dərs biz summativdən yox, formativdən istifadə edirik. Yalnız müəllimin iştirak etdiyi təlimlər zamanı dərs ilinin əvvəlində, tədris ilinin əvvəlində yanlışdır. Uyğun olan B variantıdır. Bölmənin sonunda, yəni mövzuya aid olan bölmənin bəhsin sonunda, yarım ilin sonunda biz summativ keçirdə bilərik. Cavab olacaqdır B variantı. Baxaq 5-ci sualımıza. Qiymətləndirmədə istifadə olunan rubrik nədir? Tədris planı üçün şablon, summativ qiymətləndirmənin nəticə blankı, qiymətləndirmə meyarlarına əsaslanan və şagirdin bacarıq səviyyəsini göstərən cədvəl, jurnal üçün sinif siyahısı, illik nəticə hesabatı. Əlbəttə ki, müəllimlər burada rubrikin nə olduğunu bizdən soruşur. Qiymətləndirmə meyarlarına əsaslanan şagirdin bacarıq səviyyəsini göstərən cədvəldir rubrik. Cavab olacaq C variantı. Növbəti 6-cı suala baxaq. Aşağıdakılardan hansı sinifdə pozitiv mühit yaratmaq üçün ən uyğun strategiyadır? Hər intizam pozuntusuna dərhal cavab vermək, şagirdləri bir-biri ilə müqayisə etmək,
uğurlu davranışları mükafatlandırmaq, sərt qaydalar tətbiq etmək, dərsləri yalnız müəllim yönümlü keçmək. Yəni biz dərsləri bilirik ki, kurikulumda müəllim yönümlü yox, şagird yönümlü keçməliyik və yaxud sərt qaydalar qoymağımız da avtoritar rejimdə olmasıdır. Demokratik üsluba biz bugünkü gündə üstünlük veririksə, D variantı da yanlışdır. Şagirdi bir-biri ilə müqayisə etmək yox, şagirdi özünün əvvəlki vəziyyəti ilə müqayisə etməyimiz doğrudur. Hər intizam pozuntusuna dərhal cavab vermək də yanlışdır. Uğurlu, yəni uyğun olan strategiyanı bizdən istəyir, uğurlu davranışları mükafatlandırmaq. Cavab olacaq C variantı. 7-ci suala baxaq. Bir şagird dərs zamanı tez-tez ayağa qalxır, digərləri ilə danışır və müəllimin xəbərdarlığına məhəl qoymur. Müəllim ilk növbədə nə etməlidir? Şagirdi sinif qarşısında tənqid etmək, dərhal valideynini məktəbə çağırmaq, şagirdlə fərdi söhbət edib səbəbini öyrənmək, digər şagirdlərə nümunə olsun deyə ona cəza vermək, ona qarşı fiziki tədbir görmək. Ən uyğun yol, yəni müəllim ilk növbədə nə etməlidir? Əlbəttə ki, uşaqla danışıb bunun səbəbini öyrənməli idi. Uyğun cavab C variantı olacaqdır. Baxaq 8-ci sualımıza. İş üsulu və iş üsulu bilirik ki, MİQ və sertifikasiyanın olmazsa olmazıdır. Qızıl dairə iş üsulunun əsas məqsədi nədir? Qızıl dairə ünsiyyət texnikasıdır. Bizdən də çox güman variantlarda ünsiyyəti istəyəcəkdir. Qrup daxilində fikir mübadiləsi və əməkdaşlığı təmin edir. C variantında biz doğru cavabı görürük. Müəllimin mövzu izah etməsini asanlaşdırmaq, şagirdlərlə fərdi şəkildə test işləməsi, mövzuya dair esse yazdırmaq, mövzunu əzbərləmək. Fikir mübadiləsi, yəni ünsiyyət qurması və əməkdaşlığı təmin etmək, layihələrin hazırlanmasında da, yəni oxuyub anlama bacarığını inkişaf etdirir qızıl dairə. Ünsiyyət texnikası olaraq deyə bilərik biz bunu. Nitqi inkişaf etdirir bir sözlə qızıl dairə. Cavab olacaq C variantı. Baxaq növbəti suala. Diferensial təlimdə müəllimin əsas rolu nədir? Diferensial, yəni hər bir şagirdən müxtəlif yanaşma, yəni müəllimin də burada rolu nədən ibarətdir? Şagirdləri eyni sürətlə irəli aparmaq. Yəni biz istəsək belə şagirdlərin hər birini eyni sürətlə apara bilmərik. Yanlış yanaşmadır. Hər bir şagirdi fərdi ehtiyaclarına uyğun təlim təmin etmək. Bəli, hər bir şagirdin öyrənmə tərzinə uyğun olaraq dərs prosesini qururuq. Yalnız yüksək nəticələri göstərən şagirdlərlə işləmək, zəif nəticəsi olan şagirdlərimiz də ola bilər. Biz onları kənarda qoymalı deyilik. Yanlışdır. Fəal olmayan şagirdləri cəzalandırmaq yanlışdır. Tədris planını dəyişməmək yanlışdır. Ən uyğun variant B variantıdır. Keçid edək növbəti sualımıza. Venn diaqramından istifadə edərək sifət və zərfi müqayisə edin. Tapşırıq, biliyin və təfəkkürün hansı növünü, idraki taksonomiyanın hansı səviyyəsinə aiddir? Müqayisə edin deyir bizə. Müqayisə edəcəyik isə bilik olaraq konseptual biliyə aiddir. İdraki taksonomiyaya görə anlamaqdır. Yəni uşaq artıq sifət və zərfin fərqini bilir, anlayır və eyni zamanda bunu müqayisə edəcəyik isə məntiqi təfəkkürə əsaslanır. İndi variantlara baxaq. Konseptual təhlil etmək, amma biz anlamaq götürmüşdük. Anlamaq idi. Yəni ona görə A-nı götürə bilmərik. Prosedural, metakognitiv, konseptual anlamaq, məntiqi təfəkkür. Cavab olacaqdır D variantı. Bu qədər müəllimlər 10 sualı sizlərə təqdim edərdim. Bu sizlər üçün inşallah ki faydalıdır. Faydalıdırsa kanala abunə olub, rəy bölməsində də neçə düz, neçə səhv yazdığınızı təbii ki unutmursunuz. Növbəti günlərdə, növbəti sınaqlarda görüşənədək sağ olun, salamat qalın.